Azərbaycan aşıq sənətində öz dəstək xətti ilə seçilən Aşıq Ələsgərin yaradıcılığı Aşıq Ələsgər Türk Dünyasında adlı konferansda müzakirə edilib. Onun qoyduğu söz mirasından danışıb. Konferansda daha hansı məqamlardan söz açılıb, əməkdaşımız Fəridə İsmayılovanın sujetini biləcəyik. 19-cu əsrin sonu, 20-ci əsrin əvvəllərində Azərbaycan aşıq ədəbiyyatında Aşıq Ələsgər möcüzəsi ilə sazın, sözün yeni ömrü başladı. Haqq aşığı ifadəsi Dədə Ələsgərin simasında yenidən dirilib gerçəkləşdi. Ozan aşıq sənədinin inkişafında müstəsna xidmətləri ilə seçilən Aşıq Ələsgərin yaradıcılığına əsr edilən Aşıq Ələsgər Türk Dünyasında adlı konferansda onun zəngin yaradıcılıq irsindən danışıldı. Özbəkistanın Muqimi adına Kokant Dövlət Pedagoji İnstitutunun, Əlişir Nəvayi adına Dövlət Ədəbiyyat Muzeyinin nümayəndə heyəti, xarici qonaqlar və elm adamlarının iştirak etdiyi tədbirdə onun Azərbaycan aşıq sənətinə verdiyi töhfələr müzakirə olundu. Xalqı həqiqətdən mətləb qandıran. Özbəkistandan gələn bir qrup alimləri dəvət eləmişik. Aşıq Ələsgərin böyüklüyü haqqında o türk dilli xalqlara çatdırmalıyıq. Ümumiyyətlə, bu vətəndaş kimi hər birimizin borcudur ki, Aşıq Ələsgər zirvəsini bütün xalqlara çatdıra bilək. Aşıq Ələsgər sənəti söz dünyamızı bəzəmiş, xalqın ruhuna, yaddaşına köçmüş zəngin işdi. Böyük el sənətkarı aşıq şeirinin bütün janrlarına müraciət edərək hər birində bənzərsiz nümunələr yaradıb. Onun sənət nümunələri xəlqiliyi, dil sadəliyi, üslub gözəlliyi, forma əlvanlığı ilə bütün dövrlərdə zövq oxşuyub. Aşıq Ələsgər bütün türki dünyada məşhurdur. Hər bir insan Aşıq Ələsgərini bilədi, onun əsərlərini mütalə etədi, ondan könlü rahat alədi. Azərbaycan ədəbiyyatı tarixində xüsusi yer tutan Aşıq Ələsgərin zəngin poetik irsi bir çox ozanlar üçün əsil sənətkarlıq məktəbi olub. Əlişir Navai və Nizami Gəncəvi yolunun davamçıları, xalq şairi Mirvarid Dilbazi, Azərbaycan ilk qadın xalq şairi Mirvarid Dilbazi və Özbəkistanın ünlü şairi Zülfiyə xanımının, mən deyərdim, ədəbi və mədəni əlaqələrinin davamıdır və bir körpü yenidən yaranır. Bu elə bir körpüdür ki, mən inanıram ki, bu körpünün üzərindən hələ gələcək nəsillər ötüb keçəcək. Aşığın ölümündən sonra Azərbaycan folklorçuları onun əsərlərini toplayıb yazıya alaraq nəşr etdiriblər. Doğulduğu Göyçə mahalında böyük söz ustadının qəbirüstü abidəsi də ucaldılıb. Fəridə İsmayılova, Məmməd Bağır Kərimov, Rauf Məmmədov, Mədəniyyət Xəbərləri.